Ulu babamdan qalmısan, Azərbaycan, Azərbaycan, sən mənim ana yurdumsan, Azərbaycan, Azərbaycan. Mən Aşıq Kəmalə Qubadlı 1978-ci ildə Azərbaycanın paytaxtı olan Bakı şəhərində anadan olmuşam. Əslimiz, kökümüz Qubadlıdan olduğuna görə, dədə-babamın oylağı, eli Qubadlı olduğuna görə, mən də atamın böyüyüb boya başa çatdığı, bir də bu cümləni deyim, atamın anamı böyüyüb boya başa çatdığı Qubadlını özümə ləqəb götürmüşəm. Hər birinizə sazlı sözlü gözəl günlər arzulayıram.